Badımcan şirəsi ömrü necə uzadır? Şərqdə uzun ömürlük tərəvəzi adlandırılan badımcan suyu belə insan orqanizması üçün möcüzəvi təsirə malikdir. Bəzi mənbələr bu suyu içərkən çox insanda ürək bulanma, tərkibindəki bəzi maddələrdən zəhərlənmə baş verdiyini desə də, təmiz bostan badımcanının mövsümündə şirəsini çəkib içdikdə bu mənfi təsirlər baş vermir. Şirə üçün hələ kiçik, tam yetişməmiş, rəngi bir qədər açıq bənövşəyi, yəni sütül badımcanından istifadə olunur. Şirəsi çəkilməzdən öncə doğranılır, mütləq duzlu və ya sirkəli suda saxlanılır. Gəlin, badımcan şirəsinin 10 faydasına diqqət edək. 1. Podaqra oynaq iltihabında xaricə istifadə edilir, kompres olunur, anti-iltihab və antibiotik təsiri göstərir. Tərkibində olan molibden maddəsinin podaqranı müalicə etdiyi hələ 1953-cü ildə sübut olunub. 2. Piyləri parçalayır və insanı arıqladır. 3. Magistral damarları təmizləyir, xolesterin çöküntüsünü təmizləyir və aterosklerozda çox gözəl effekt verir. 4. Günə 500 ml qaynadılmış badımcan suyu içmək bədəndən oynaqlardan artıq duzu, metalları yuyur, təmizləyir, duz maye balansını tənzimləyir. 5. Badımcan suyu sağlamlıq üçün vacib olan turşu qələvi mühitini normallaşdırır. 6. Qanın tərkibini sağlamlaşdırır, plazmanın stabilliyini qoruyur, limfaları aktivləşdirir, hüceyrə membran arası mayeni tənzimləyir. Bunlar da uzun ömür sağlamlıq üçün çox vacibdir. 7. 350 ml badımcan suyu gündəlik maqnezium normasını ödəyir orqanizm üçün. Çünki badımcanda 240 mg maqnezium var, bu element ürək əzəllərini qüvvətləndirir, ürək damar xəstəliklərinin qarşısını alır və həmçinin unutmayın ki, orqanizmdəki xərçəng hüceyrələrini məhv edir. 8. Qəbzliyi aradan qaldırır, bağırsaqları təmizləyir. 9. Qaraciyər xəstəliklərində çox gözəl müsbət təsir edir və 10-cu hemoqlobini artırır. Badımcan suyunda çox miqdarda B12 kobalt var. Bu isə qan azlığı probleminin qarşısını alınmasında çox gözəl vasitədir. Dostlar, əgər videomuzu bəyəndinizsə, paylaşmağı və fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Hər zaman sağlıqlı qalın.